Lənkəranda gün ərzində ikinci dəfə zəlzələ baş verib. Bu barədə Respublika Seysmoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən, rayonda 4.4 bal gücündə zəlzələ qeydə alınıb. Təbiət hadisəsi yerli vaxtla saat 20:23-də qeydə alınıb. Zəlzələ ocağının dərinliyi 13 kilometr olub. Zəlzələ episentrə 4, ətraf rayonlarda isə 3 bala qədər hiss edilib. Aftershocklar davam edir.